Rusiyanın Ukraynaya hərbi müdaxiləsi başlayandan bəri 3 milyondan çox Ukraynalı ölkəsini tərk edib. Onları təxminən 1,8 milyonu Polşaya keçib, digərləri isə Macaristan, Slovakiya, Rumıniya və Moldovada sığınacaq tapıblar. Bu səbəbdən BMT-nin qaçqınlar üzrə Ali Komissarlığı Polşaya daha çox əlavə işçi və yardım ayırdığını açıqlayıb. Qurumun sözcüsü bildirib ki, yaranan yeni vəziyyəti idarə etmək üçün yerli və beynəlxalq tərəfdaşlarla müvafiq tədbirlər görülür.